Tarixin müxtəlif dönəmlərindən etibarən təmtəraqla keçirilən Yeni İl bayramını hər ölkə müxtəlif şəkildə qeyd edir. Məsələn, İtaliyada Yeni İl axşamı köhnə ev əşyalarının pəncərədən küçəyə atılması ənənəsi hələ də qalmaqdadır. Küçədən keçənlər üçün heç də təhlükəsiz olmayan bu adətə əməl edən İtalyanlar hesab edir ki, nə qədər çox mebel atsanız, Yeni İl öz gəlişi ilə evinizə bir o qədər sərvət gətirə bilər. Bir çox Fransa əyalətlərində bugünə qədər köhnə bir ənənəyə əməl olunmaqdadır. Yeni ildə ilk olaraq su dalınca bulağa gedən ev sahibəsi ora bayram şirniyyatı qoyur. Bu bayram payını ertəsi gün o biri sahibə götürür, əvəzində özü gətirdiyini bulaq başına qoyur. Almaniyada saatlar gecə yarını vuranda müxtəlif yaş təbəqəsinə aid insanlar masa, stul, kresloya minir və son saat zəngi çalanda birlikdə yeni ilə atlanırlar. İngiltərədə yeni ilə ən çox sevinən uşaqlardır. Çünki bütün gecəni küçələrdə ticarətçilər maraqlı oyuncaqlar, maskalar, hava şarları satırlar. Yeni il axşamı ingilislər ənənəvi ağ puding yeyirlər. Lakin onlar bunu çox ehtiyatlı edirlər. Çünki pudingin içərisində çoxlu yemək üçün yararsız şeylər də olur. Şotlandiyada yeni il ərəfəsində çəlləkdə qətran yandırır və çəlləyi bütün küçə boyu diyirləyirlər. Şotlandlar üçün bu köhnə ilin yandırılmasıdır. Bundan sonra yeni ilə yol açıqdır. Bu ölkədə hesab edirlər ki, yeni ilin gəlişindən sonra evə girən ilk adam xoşbəxtlik və ya bədbəxtlik gətirir. Əgər evə hədiyə ilə tünd saçlı kişi daxil olarsa, bu xoşbəxtlik əlamətidir. Yeni il ərəfəsində İrlandiyada evlərin qapıları taybatay açıq olmalıdır. İstənilən adam istədiyi evə daxil ola bilər. Onu ən əziz qonaq kimi qarşılayacaq, bayram süfrəsi ətrafında ən şərəfli yerdə oturdacaqlar. O birisi gün bayramın dostlar və tanışlar arasında qeyd olunması adətdir. Rumıniyada yeni il axşamı süfrəyə içərisində kiçik sürprizlər, qəpiklər, farfor fiqurlar, acı biber qabığı olan bayram qoğalı qoyulur. Qoğalda üzüyü tapılarsa, bu o deməkdir ki, yeni il çoxlu xoşbəxtlik gətirəcək. Bolqarıstanda yeni il gecəsi saatlar 12-ni göstərən kimi bir neçə dəqiqəliyinə evlərdə işıqlar söndürülür. Macaristanda yeni il günü uşaq tütəkləri fit almaq və hədiyə etmək dəbdir. Xalq inancına görə bu musiqi alətlərinin təsirli səsi evdəki cinləri qova, evə sevinç və firavanlıq gətirə bilər. Yeni ili qarşılamaq üçün qonaqlığa gedən Yunanistan sakinləri özləri ilə daş götürür və onu qonaq getdikləri evin kandarına atırlar. Əgər daş ağırdırsa, onda deyirlər, qoy ev sahibinin sərvəti bu daş kimi ağır olsun. Yox, əgər daş kiçikdirsə, onda qoy ev sahibinin gözünə düşən ləkə bu daş kimi kiçik olsun deyirlər. Kubada yeni il gecəsi saat yalnız 11 dəfə vurur. 12-ci zərbə yeni ilə düşür. Bir saat istirahətə verilir və hamı birlikdə bayramı sakitcə qeyd edir. Gecə yarı kuballar pəncərədən küçəyə su atırlar. Yeni ilin su kimi daha da aydın və təmiz olmasını arzu edirlər.